təqdim edilən şəkillə gördüyünüz bina Xətai rayonunda Bakının ən dəyəli ərazisi olan Əfiyyətənd Əliyev küçəsində Qənbətlər parkı ilə üzbəüzdə 8 Noyabr prospektinin tinində tikilir. Ərazidə yaşayan sakinlər bir neçə dəfədir ki, təzaddılara müraciət edərək şikayətlənirlər ki, artıq 20-ci mərtəbəni adlayan, daha doğrusu paytaxtın vaxtilə neftlə çirklənmiş ərazisində neft gölməkələri olmur. Dənizin təxminən 200-300 metrlərində tikilən bu bina digər binalarda yaşayanların dənizə açılan panoramasında edib. Məsələ ondadır ki, 2 ti xaçlı işlək küçə və prospektin düz arasında tikilən bu bina həm də Günəş Petrolun başı üzərində hocaldılmaqdadır. Bəs partlayış və, və yanğın təhlükəli bir obyektin düz yanında belə bir yaşayış binasının inşasına Fövqəladə Hallar Nazirliyi necə razılıq verib deyə sakinlər qeyd edir. Əməkdaşımız bu gün həmin ərazidə müşahidə aparıb fakt təsdiqini tapıb. Bu binanın tikintisi ilə narazılıq edən şikayətçi Fəmil Rəzayev deyir ki, ərazidə qənimətlər parkı yerləşir. Dənizlə təmas ərazidə belə bir indir bu mərtəbəli binanın tikintisi seismoloji baxımdan narahatlıq yaradır və hazırda 20-ci mərtəbə tikilib, yeni mərtəbələrin tikintisi isə davam edir. Deməli, hələ 3-5 mərtəbə daha tikmək istəyirlər. Binanın konstruksiyasına baxanda indidən görünür ki, yüksək keyfiyyətdən və 8-9 ballıq zəlzələyə davamlılıqdan danışmaq yerisizdir. Adiət qurumlar niyə susurlar? Binanın indiki görünüşü və quruluşu nəsa demirmi? Məsələ, aydınlıq gətirmək və bəzi suallara cavab tapmaq üçün ərazidə kimsənə tapa bilmədi ətrafdakı avtotoq əməkdaşlarından biri isə dedi ki binanın təkintisi onların da fəaliyyətinə ciddi təhlükə yaratmaqdadır. küləyli havada qorxuruq ki, bu saat kran başımızı soçacaq. dəfələrlə də olub ki, göydən kərpic, taxta ərazimizə düşüb, bəxtimiz gətirib. hələ də tikirlər, amma eşitdiyimizə görə problemli olduğundan tikinti isə dayandırılıb. çünki çoxtandır işləmirlər deyə vətəndaş etirazını da qeyd edib. bizcə əlavə şərhə ehtiyac yoxdur. səsləndirilən ideyalarla bağlı bütün maraqlı tərəfləri mülkiyyətin işıqlandırmağa ha